Ağsu rayonunun Xatman kənd sakinləri ilə Şamaxı rayon qaz istismar idarəsinin bir neçə əməkdaşı arasında mübahisə yaranıb. Kənd sakinləri onlardan istifadə etdikləri qazın əvəzində daha artıq pul alındığını bildirirlər. Sakinlərdən İqrar Əşrəfov deyir ki, Xatman Ağsunun kəndi olsa da Şamaxı rayon qaz işçiləri hər ay gəlib pul yığırlar. Əvəzində isə qəbz vermirlər. Deyirəm ki, 50 manat, 60 manat borcum var, sabah 50 manat köçürsəm 10 manat qalacaq. Deyir, olmaz deyir, 180 manat sənin borcum. İdarəyə dəfələrlə getmişəm. İdarənin rəhbərliyi qapıdan içəri bıraxmır. Şamaxı rayon qaz istismar idarəsinin əməkdaşı Fazil Baloğlanov isə sakinlərin aylardır qaz pulu ödəmədiklərini deyir. Onların alxaşıyla bildirişinə bax. Gör, qanunudur, qriyaldır, niriyaldır. Bəs bu, o xanım deyir ki, o xanımın bildirişinə get, bax, qazın hansını ki, qazını kəsmişsiniz. 50 mat borcumuz vardı, hə? 50 mat borcdan 30 mat ödəmişəm, yerdə nə qədər borcum qalır? 20 manat. 160 matın mənim borcum var sizə. 160 mat, ağa zərdi, gözəliniz nədir, o borc yazıb. Kimdir ki, qaz pulu yığandır? Yığan adamdır. Onlar elə. Məni alladırlar, mən bundan bir dənəsindən başım çıxmır, mən pensiyonə gedirəm, alladım, mənə pul artıq alırlar. Yəni, real borcunuzdan artıq pul alırlar sizə. Mən haqlı, özə burada bu kitabda düzəliş aparı bu adam. 3 ay düzəliş aparı burada. Məsələ ilə bağlı Şamaxı rayon qaz istismar idarəsinin müdiri Zülfü Babayevlə də əlaqə saxladıq. Zülfü Babayev deyir ki, Ağsu rayonunun Xatman kəndini Şamaxı qaz istismar idarəsi qazla təmin etdiyi üçün pul yığımı ilə də onlar məşğul olurlar. Zülfü Babayev şikayətlərlə bağlı onlara hər hansı müraciətin daxil olmadığını bildirir.